bugün Azərbaycan xalqının çox əziz və hamımız üçün şirin olan bir bayramıdır. Respublika günüdür, Cumhuriyyət bayramıdır. Mən bütün millətimizi və millətimizin bu bayramına sevinən bütün tərəqqipərvər insanları, Türk dünyasını təbrik edirəm. Bayramımız mübarək olsun. Hər birinizin bayramı mübarək olsun. Bugün biz Kürlə Araz'ın qovuşduğu yerdə, su qovuşanda toparlanmışıq. 285 il bundan əvvəl böyük qurucu babamız olan Nadir Şah burada Azərbaycanımızın çox ağır bir dönəmində böyük bir qurultay keçirdi. O vaxtı bu qurultay təqribən 600-ə qədər çadır qurulmuşdu bu ərazidə. 100 mindən artıq adam iştirak edirdi, yəni nümayəndələr iştirak edirdi. Beynəlxalq birliyin o vaxtlar üçün, o dünyanın o dövrü üçün nümayəndələri, səfirlikləri, təmsilçiləri, hətta Vatikanın belə təmsilçiləri burada toplanmışlar. Osmanlı İmperatorluğundan nümayəndələr vardı və böyük, qüdrətli bir dövlətin tədbiri keçirilirdi və dünya ona qədər və ondan sonra yeryüzü, yəni bəşəriyyət o qədər böyük bir möhtəşəm şölən, böyük bir möhtəşəm törən görməmişdi. Orada həm alınan qərarlar, həm qərarların alınma usulu, mexanizmi çox böyük bir demokratiya. O dünya üçün, yenə təkrar edirəm, heç Avropanın, Amerikanın belə həsəd aparacağı bir ortam vardı. Bir demokratisi, bir ədalət, Türk ədaləti vardı. Və onun əsnasında Nadir Şah şah seçilirdi. Nadir Şah 5,5 milyon kvadrat kilometrlik bir ərazinin imperatoruydu. Dünyada iki böyük imperatorluq mövcud idi. Biri Osmanlı İmperatorluğuydu, biri də Nadir Şahın qurduğu Əfşar İmperatorluğuydu. Amma Muğan seçilmişdi, amma Suqovşan seçilmişdi. Bunun əhəmiyyəti nədə idi? Niyə Nadir Şah buranı seçmişdi? Nadir Şah Kürlə Arazın qovuşduğu, bax bu müqəddəs yurdu, bu gözəl vətənimizin bu güşəsini ona görə seçmişdi ki, onun mənsub olduğu türk elləri məhz buraydı. O buradan işğal altında olan, Rus işğalı altında olan o dövr üçün, yəni 18-ci əsrin 20-30-cu illəri üçün Rus işğalı altında olan bu ərazilərimizi düşməndən təmizləmişdi. Dağıstana qədər, Dağıstanın da bir hissəsi daxil olmaqla bütün Cənubi Qafqazı və Şimali Qafqazın mühüm bir hissəsini Nadir Şah öz imperiyasının tərkibinə qatmışdı. Yəni türkləşdirmişdi və türk torpağı kimi tanımışdı. Və bu yurtda olmağı ilə yaratdığı 5,5 milyonluq, milyon kvadrat kilometrlik böyük bir imperiyanın kökündə duran millətin milli kimliyini, milli varlığını bütün dünya nümayiş etdirmişdi. Əsas məqsəd məhz buradan qaynaqlanırdı. Ona görə də türk ellərini bura dəvət etdi. Türk ellərinin birliyini burada nümayiş etdirdi. Və Nadir Şah buradan verdiyi 5 mühüm prinsip, bütün dünyaya səsləniş prinsipi məhz onlara söykənirdi ki, o türklərin birliyinə xələl gətirən bir neçə amillər vardı o dövrdə. Onun başında duran amil şiəli idi. İslam dini, İslam birliyi ikiyə bölünmüşdü. Birinci məqsəd kimi cəfərlik təriqətini, 5-ci təriqət kimi irəli sürdü və Osmanlı dövlətindən, o vaxt xilafət və xəlifə Osmanlı İmperatorluğuna bağlı idi və Osmanlı İmperatoru həm də xəlifə idi. Ona dəfələrlə heyət göndərdi, nümayəndələr göndərdi, onun da nümayəndələri, oranın da alimləri, bizim də Azərbaycanın və bütün türk dünyasının alimləri yığışıb çox ciddi qərarlar verdilər. Nadir Şah dünyanın gələcəyini görürdü. Nadir Şah bizim hər ərazə getdiyimizi görürdü və bunun fərqində idi. O bilirdi ki, xalqımızı, bu əraziləri böyük bir fəlakət gözləyir. O fəlakət şimaldan və qərbdən gələn fəlakət idi. Babur imperatorluğunu Hindistanı özünə qatmaqla ingilislərin oranın işğalının qarşısını ala bilmişdi. Nadir Şah Buğan qurultayını o zaman həyata keçirmişdi ki, hətta qaraçılar Mazandaranı tutmuşdu. Millətimiz Səfəvilər kimi 230 illik bir imperatorluq paramparça olmaq ərəfəsində idi. Həm imperiyanı bərpa etdi, həm onun mirası üstündə çox böyük, qüdrətli, nəhək bir türk dövlətini ərsəyə gətirdi. Və verdiyi mesajlar. Nadir Şah bunu açıq şəkildə elan eləməkdə çox böyük önəm var. Nadir Şah bizim çox nadir şəxsiyyətlərimizdəndir ki, Avropa belə bir adama həsəd olub. Avropanın belə bir lideri olsaydı, onlar tamam dünya fərqli bir biçimdə onu təqdim elərdilər və tarixi fərqli bir biçimdə aparadılar. Nadir Şah dünyanın qədərini dəyişən bir lider idi. Nadir Şah 400 il bundan əvvəl, yəni 400 il hələ bu günə qədər gəlib indi 200 il, heç bir Avropanın özündə belə, türk dünyasında belə millətçiliklə bağlı, turançılıq, türkçülüklə bağlı ideyaların olmadığı ərəfədə dünyaya bunu mesaj kimi verdi və türk-islam vəhdətini
dünyanın xilasının nümunəsi, yolu kimi göstərdi. Və buradan Türk dövləti ilə bağlı bir mühüm məsələni demək istəyirəm ki, Osmanlı İmperatoru Murad'a dəfələrlə etdiyi müraciətdə bir mühüm məsələni göstərirdi. Deyirdi ki, mənim 5,5 milyonluq imperiyam belə, dövlətim belə, əgər bizim birliyimizə, bizim İslamda və Türkçülükdə vahid dövlət olma imkanımıza səbəb olacaqsa, mən o boyda imperiyanın da bir dövlətdə, vahid bir Osmanlı dövlətində birləşməsinin tərəfdarıyam və bunu birləşdirmək lazımdır. Biz birlikdə güclüyük, biz birlikdə qüdrətli olacağıq və bizə qarşı yönələn dünyanın bu nəhəng parçalayıcı qüvvələrinin əlindən millətimizi xilas etmək, cəmiyyətlərimizi xilas etmək, gələcəyimizi təmin etmək istəyiriksə, bizim birliyimiz olmalıdır. Və bugün onun bugün üçün çox ciddi bir aktuallıq kəsb edir Nadir Şahın prinsipləri, irəli sürdüyü ideoloji xətt. O mənada prinsipallıq kəsb edir ki, 285 ildən sonra bu qurultayda səslənən fikirlər bugün cəmiyyətimizin yenə də, yəni 285 il öncədən bu dövrü görən, bu zamanı görən və bugün bizim torpaqlarımızın işğal altında olması, bütün Azərbaycanın paramparça olduğu bir ərəfədə çox ciddi bir aktuallıq kəsb edir. Türkiyəmiz çox ciddi, qüdrətli bir dövlətdir. Türkiyəmiz dünyanın artıq cızdığı xəritədən çıxmağı bacaran bir lider dövlətdir. O kürəsəl gücdür. Və bu kürəsəl gücə buradan səslənərək deyirik ki, bizim bu bölgələrin, bizim türkəllərinin əsarət altında olan Uyğuristanın və digər şimalda olan xalqlarımızın, yəni eyni qanı, eyni soyu, eyni kökü daşıyan böyük millətimizin, böyük türk millətinin Turana gedən yolu bizim birliyimizdən keçir, Nadir Şahın prinsiplərindən keçir, Nadir Şahın su qovşanda etdiyi müraciətin, dünyaya etdiyi səslənişin prinsiplərinin əsasından keçir. Onun əsasında durur, onun təməl prinsiplərində durur. Ona görə də mən bu böyük liderin, ulu öndərimizin ideyaları və prinsipləri uğrunda burada yığışaraq bir daha bəyan edirik ki, Azərbaycan millətçiləri burada olanların mütləq əksəriyyəti qazilər və müharibə veteranlarıdır. Döyüşü, Nadir Şahın prinsiplərini, döyüşməyi özünə məqsəd bilən, amal bilən və bu yolda şəhid olmağı şərəf bilənlərin toplandığı bir tədbirdir. Bu tədbirdə bir daha bəyan edirik ki, o prinsiplər üçün hər cür mücadiləyə hazırıq, hər cür vəzifənin ötəsindən gəlməyə hazırıq. Bizim yolumuz Turan yoludur, bizim yolumuz Türk birliyi yoludur, bizim imanımız İslamdan qaynaqlanan və İslamı bizi paramparça eləyən qüvvəmizi düşmənlərə, belə deyək də, düşmənlər qarşısında parçalayan o dini ayrımçılıqdan dini birliyə, Türk millətinin də vahid Turan altında birləşməsi ideyasına doğru hər cür mücadilə verməyə hazırıq. Mən tədbiri də özüm aparacağım deyə, bizim tədbirimizdə Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu iştirak eləyir, Rüfət bəy Azərbaycan Milli Azadlıq Hərəkatından, o cümlədən Azərbaycanın şimal siyasi həyatında kifayət qədər ciddi rolu olan bir əqidə dostumuz, bir əqidədaşımız kimi Rüfət bəy iştirak eləyir. İlyas Abdullayev Azərbaycan Xalq Hərəkatından nümayəndəsi, təmsilçisi, həm sədri kimi və Azərbaycan Bozqurt Partiyasından Əli Gülbəy, qazilər Gəncə şəhərindən gəlmiş bizim qazi dostlarımız, Azərbaycanın müxtəlif bölgələrindən Azad Azərbaycan Partiyasının sədri kimi Həsən bəydən və digər adını çəkmədiyim, unutduğum üzr istəyirəm. Dostlar burada iştirak edir. Hər birinizə təşəkkür etməklə bağlı sözü mən fikirlərini və buradakı bizim bugünkü tədbirimizin məqsəd və məramları və gələcəyə səslənişlə bağlı, gələcəkdə görəcəyimiz işlərlə bağlı, o cümlədən buranı hər il ziyarətin mərkəzinə, buranı müqəddəs ideallarımızın mənbəyinə çevirməyimiz üçün və davamlı olaraq bu yurda sədaqətimizi və bu prinsiplərə sədaqətin təcəssümü kimi gəlməmizlə bağlı olan fikirlərini bölüşmək üçün Yasəmən xanım Qaraqoyunluya söz verirəm. Dəyərli dostlar, dəyərli Türk dünyası əzizlərim, bugün sizin qarşınızda mən Səlcuqluların, Osmanlının, Qızılbaşların, Afşarların, Qacarların varisi kimi çıxış eləyirəm. Oğuz Xaqanın, Çingiz Xaqanın, Teymurun, Osman Qazinin, Şah İsmailin torunu kimi çıxış eləyirəm. Və bugün biz buraya Kürlə Arazın qovuşduğu yerə ona görə gəlmişik ki, bizim babamız Nadir Şah bütün İranla Rumun Türk bəylərini, 100 min Türk bəyini buraya toplayaraq, 600-dən çox çadır quraraq, 4 gün qurultay keçirərək
Türk dünyası için, Türk İslam dünyası için çok önemli olan kararlar aldı. Nadir Şah'ın maksadı Türk dünyası arasına dikilmiş mezhep adlı divarları uçurmak, İran'la Rum'u, yani İran platosunda yaşayan Türklerle Anadolu'daki Türkleri birleştirmek idi. Biz ona göre Kürle Araz'ın kavuştuğu yere gelmişiz ki, Nadir Şah o kurultayda İran'la Rum'un kavuşmasına çağrış etmişti. Anadolu ile İran'daki Türklüğün, bütün dünya Türklüğünün birleşmesine çağrış etmişti. Biz ona göre bugün su kavuşana gelmişiz ki, bir burada Kürle Araz kavuştuğu kimi bir gün Bakı ile Tebriz kavuşacak. İnşallah. Bir gün Bakı ile Tebriz ve Ankara Araz'la Kür'ün kavuştuğu kimi kavuşacak. Ve məhz biz bugün o şuarı, o inancı aşılamak ve o sözleri demek için gelmişiz. Bizim Nadir Şah Türk dünyasına bir sesleniş etti. Bütün Müslümanlar mezhebinden asıl olmayarak Allah karşısında beraberdir. Ve bütün Türkler de eyni inanca inanarak öz birliklerini korumalıdır ve aynı zamanda bir devlet çatısı altında birleşmelidir. Turan kurulmalıdır. Eyvallah. Nadir Şah Hindistan'ın, Türkistan'ın, İran'ın ve Azerbaycan'ın şahı kimi Osmanlı'ya müracaat edirdi ki Rus ve Avrupa'nın işgal siyasetinden Türk İslam dünyasını korumak için birleşmeliyiz. Yazıklar olsun, o zaman müeyyen sebeplerden o birlik alınmadısa da Nadir Şah'ın yolu kalır. O yolu biz devam ettireceğiz. Ve buradan sesleniriz. Türkiye ile Azerbaycan konfederatif birlikte birleşmelidir. Türkiye, Pakistan ve Azerbaycan'ın hərbi bloku kurulmalıdır. Türkiye, Pakistan, Azerbaycan birleşerek yeni bir tarihte var olmuş Türk İslam medeniyetinin yeni yükselişine ve birliğine imza atmalıdır. Ve buradan çok değerli Türkiye Başkanı Erdoğan'a müracaat ediriz. Azerbaycan'a gelin, Şuşa'ya gelin. Türkiye'nin hərbi bazaları Azerbaycan'da kurulmalıdır. Ve Azerbaycan'ın Qarabağında, İrəvanında hiçbir Ermeni devleti kurulmamalıdır. Bütün bu büyük misyaları hayata geçirmek için Cumhuriyet kurucularımız olan başta Mehmet Emin Resulzade, Ahmet Bey Ağaoğlu, Ali Merdan Bey Topçubaşov, aynı zamanda Ali Bey Hüseynzade ve Atatürk'e söykenerek deyirik ki, İrəvanda Türk devletçiliğini, İrəvan Türk Cumhuriyetini bərpa etmek için Kərkükü Türk dünyasına kazandırmak için, Türkiye'mize birleştirmek için, Suriye'deki Türkmenleri Türkiye'mize birleştirmek için ve Cənubi Türkistan'ı, yani bugün Afganistan adlanır, Cənubi Türkistan Türk Cumhuriyeti'nin kurulması, İrəvan Türk Cumhuriyeti'nin kurulması, İraq Türkmen Cumhuriyeti'nin kurulması, Uyğur Cumhuriyeti'nin kurulması için bax bu su kovuşandan keçir bu cumhuriyetlerin kurulması. Bax burada Türkiye ile Azerbaycan'ın birliğinden keçir. Ve biz buraya ona göre toplaşmışıq ki, Nadir Şah'ın saldığı yoldan gederek, Türk milletini ayıran bütün mezheplere yok deyerek, bir inançta, bir yolda ve bir məqsəddə irəlləyək ve Turan'ı inşa edək. Türk milleti tarihte gelmiş geçmiş bütün milletlerden zeki ve güdretlidir. Türk medeniyeti en yüksek medeniyettir. Türk İslam sivilizasyası yeryüzüne en büyük, büyük yaradıcı dühalar ve fikirler bahşetmiştir. İslam ahlakı indiye kimi gelmiş geçmiş bütün ahlaklardan yüksektir. Özümüze dönmeliyiz. Nadir Şah'a, Osman Gazi'ye, Toğrul Bey'in, Çağır Bey'in yolundan gederek geleceğimizi belirleyeceğiz. Türk dünyasını yeniden inşa edeceğiz. Turan kuracağız. Bugün bu su kovuşana ona göre geldik ki Türk dünyasına mesaj vererek
Biz bu sular qovuşduğu kimi Türk elleri ve halkları, Türk devletleri qovuşacaklar. Altı millet bir devlet böyüyerek, vahid bir turan olacak, integrasiya olarak. Ve bugün buradan seslenirim. Bütün bu büyük hedeflerin hayata geçmesi için Bakı, Tebriz, Ankara bir olmalıdır. Bizim esas şuarımız bugün budur. Bakı, Tebriz, Ankara. Bakı, Tebriz, Ankara bir olursa bütün Türk elleri de azatlığına kavuşacak ve biz bütün Türk ellerinin bir araya gelmesinde, birleşmesinde, Turan'ın kurulmasında gücümüzü birleştirerek birce hareket edeceğiz. Yaşasın Türk milleti. Bakı, Tebriz, Ankara. Bizim geleceğimiz budur. Nadir Şah'ın kurultayda almak istediği karar buydu. Bakı, Tebriz, Ankara bir olsun. İran'la Rum bir olsun. Azerbaycan, İran, Rum bir olsun. Hamımız bir yerde diyek. Bakı, Tebriz, Ankara. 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 Aziz Türk milleti, biz milliyetçilik görüşüne sarılarak ülkemizi işgaldan azat edeceğiz. Milliyetçilik, Türk milliyetçiliği görüşüne sahiplenerek Turan kuracak, İslam ahlakına sahiplenerek bütün Türk İslam dünyasını birleştireceğiz. 350 milyon Türk, 300 milyon İslam gücünü birleştirerek büyük bir güç olacak. Rusya karşısında, Batı karşısında, Çin karşısında, Hindistan karşısında. Bu büyük gücün temellerini simbolik olarak su kovuşandan attık ki hem Türk dünyası hem İslam dünyası bu sular kovuştuğu için kovuşsun ve tarihte min iller boyu vahid bir güç oldukları için, güdretli oldukları kimi bugün de yeniden birleşerek öz güdretlerine çatsınlar, güdretli olsunlar. Sağlıklar olun. Çok güzel. Teşekkür. Söz İlyas Bey'e verilir. Azerbaycan Halk Harekatı'nın hemsedri İlyas Abdullayev. Ben güzel tarihçilerimizden sonra tarihi məqamlara bir söz demeyeceğim. Ama bu yerin ne kadar müqəddəs olduğun, qanı Türk, özünü Türk sayanlar için, özünü tanıyanlar için ne kadar müqəddəsi her birimizde bellidir. Bu iki çay mənbəyini Türkiye'den alır. Hem Aras çayı, hem Türk Kür çayı. Mənbəyini Türkiye'den alır ve Türk ellerinden aha gelip burada kavuşur ve Xəzər dənizine tökülür. Bütün buradan ben çağırış edirəm bütün Türk ellerine, Anadolu Türklerine, Azerbaycan'ın cənubuna, bu günleri hələ müstəqilliyin elde eləyə bilməyən Türk boylarına, hamısına çağırış edirəm. Bir olaq, güclü olaq, özümüzə qayıdaq. Bizi bölmək istəyənlərə və belə güclər çoxdur. Bizi bir yerə ikimiz bir yerə gələn kimi aramıza müxtəlif bəhanələrlə qavğalar salırlar. Bizi bölmək istəyənlərə rəvac verməyək. Bir olaq. Bizi bölmək istəyənləri böləyik. Başarılar dilerim hamımıza. Uğurlar. Sözü Azerbaycan Halk Harekatı'nın ve Azerbaycan Demokratik Camiyası'nın çok önemli simalarından biri Rüfet Bey'e verilik. Rüfet Bey buyurun. Teşekkür ederim Gelenler Bey. 28 May Azerbaycan'ın çağdaş tarihinin bizim Azerbaycan Türklerinin en mühteşem bayramıdır. Ve o bayramı bir de böyle bir unikal mekanda Arazdan Kür'ün aslında tarihimizle bugünümüzün birleştiği bir mekanda qeyd etmek öz de milletçi kardeşlerimizden bizim için gerçekten gurur vericidir. 28 May bayramımız mübarek olsun. Önce qeyd etmek bunu istedim. Çünkü bu bizim milli dövlətçiliğimizin bir apogeyidir. Biz bugün varıqsa necə ki 1925-ci ildə Məmməd Əmir Rəsulzadə İstiqlal Məfkurəsi və Gənclik əsərində yazırdı ki, Rusiya idarəsindəki müsəlmanlara Türk dedirtmək
kazanılmış davadır. Ayrıca Azerbaycan adı da kazanılmıştır. Yani bizim dövlət olarak bugün dövlətimizin adı Azerbaycandırsa, onu da o qurucu babalarımıza başta Məhəmməd Əmir Rəsulzadə olmaqla borcluyuq. Həm də millətimizin adını yenidən özümüzə qaytarmasına görə də o kişilərə borcluyuq. O kişilərə qarşı çoxlu haqsızlıqların şahidi olmuşuq. Amma nə yaxşı ki, o ruhu, o cumhuriyet ruhunu, o milli ruhu yaşadan insanlar var. Bura yığışmaqda əsas məqsədi milli qaya olan insanlar var. Sizlərə təşəkkür edirəm. Əlibəy Hüseynzadənin məşhur bir kəlamı var. Deyir ki, o millət nicata çatar ki, özünü tanıya. Bax, bizim ən böyük nicatımız məhz özümüzü tanımaqdan keçir. Mən düşünürəm ki, qarşımızda olan bütün sədlərə rəğmən, biz o özümüzü tanımaq prosesimizi davam etdirəcəyik. Çünki millət özünü tanıdıqca daha güclü olur. Və bu 28 may günündə Nadir Şahın, yəni Azərbaycanın gəlmiş keçmiş tarixinin ən böyük kişilərindən, bəlkə də ən böyüdür. Nadir Şahın şahlıq taxtına çıxdığı bu məkanda 28 mayın qeyd olunması bir də cümhuriyyətimizlə tariximizin birləşməsidir. Cümhuriyyətimizlə Türk düşüncəsinin, Nadir Şah düşüncəsinin birləşməsidir və bu münasibətlə bura yığışan hər kəsə təşəkkür edirəm. Bayramınız bir daha mübarək olsun. Çox sağ ol, qardaş, təşəkkür edirik. Biz də sizə təşəkkür edirik, var olasın. Söz Azərbaycan milliyyətçiləri, bizim milliyyətçi hərəkatın çox tanımış simalarından müharibə veteranımız Əligül Məmmədov. Təşəkkür edirəm. Mən qısa danışacağam. Daha danışılanlar danışıldı. Tarixi faktlardan Qələmlər bəy danışdı, Yasəmən xanım danışdı. Yəni onu uzaq danışmayaq. Bugün şərqdə ilk demokratik cümhuriyyəti olan Azərbaycan yaradılmasının 103 ilidir. Bu münasibətlə biz millətçilər, bozqurtlar, millət kəsim bura yığışmağında özəl səbəblər də vardı ki, Yasəmən xanımın dediyi kimi Araz da külün qovuşduğu bir məkandayıq və bu məkanın tarixindən danışıldı. Bu bizim də bir də məqsəd odur ki, Araz da kül birləşdiyi kimi bizim şimalla Cənubi Azərbaycanımız birləşsin, Azərbaycanımız bütövləşsin, böyük və güclü Azərbaycan dövləti qurulsun. Bu dövlət qurulmaqdan bərabər bizim zəfərlərimiz daha da böyüyəcək, daha da artacaq. Bizim getdiyimiz yol Turana gedən yoldur. Bu yolda bütün millətçilərə, bozqurtlara uğurlar arzulayıram. Bu yol şərəfli yoldur. Bu yolda daim irəliləmək lazımdır. Və əminəm ki, bütün Türk dünyası bir çatı altında birləşib Turan evini yaradacaqdır və bizim vətənimiz Azərbaycan, evimiz Turan olacaqdır. Bu işdə hamıza uğurlar arzulayıram. Bir daha hamızın Cümhuriyyət Bayramı münasibətlə təbrik edirəm. Bayramımız mutlu olsun. Çox sağ olun. Söz verilir Azad Azərbaycan Partiyasının sədri Həsən bəy. Çox sağ olun Qələndər bəy, söz verdiyinizə görə. Mən də bugün münasibətilə Azərbaycan xalqını, Azərbaycan sevərləri təbrik edirəm. Bu tədbiri təşkil edən insanlara, tədbirin ideologuna, ideya müəllifinə daha doğrusu təşəkkür edirəm. Məndən qabaq istər tarixçi alimlərimiz Yasəmən xanım Qələndər bəy geniş danışdı. Mən bu mövzuya toxunmayacağım. Bilirsiniz nətərdir? Mən həmişə obyektiv və açıq danışan adamım. Sözün kökündə nə durur? Biz büyünləri babalarımızdan danışırıq. Amma məsəl var el dilində. Deyir, atanın atanın danışma, özünün özündən danış. Büyünləri biz buradan çağırış eləyirik Türk dünyasına. Bir millətçi kəsim olaraq. Bizim sabahları Türkiyənin bura gəlməsində bir kəsimin bir səlahiyyəti varmı? Deməli, nəticə itibarilə biz nə etməliyik? Milliyyətçi kəsim olaraq bütün buradan çağırış eləyirəm. Dinindən, dilindən, irqindən, siyasi mənsubiyyətinə asılı olmayaraq Azərbaycan xalqına, Azərbaycan siyasilərinə bütün bu dediyimiz fikirlərin reallığa çevrilməsi yolunda birlik lazımdır. Birliyimizi ortaya qoysaq, qələbə bizləndir. Həmin dediyimiz arzulara çatacağıq. Amma bugünləri əgər sələh sahibi deyilsə, əgər bugünləri milli hökuməti qurmamışıqsa, bu mənə gəlir ki, arzu olaraq qalacaqdır. Və mən bir daha Azərbaycan xalqını bugünkü gün münasibəti ilə təbrik edirəm. Turan ideologiyası, ideyasını daşıyanlara eşq olsun deyirəm. Və sonda həmişə kimi Türkün simvolu olan bozqurtlara eşq olsun deyirəm.
Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Bizim hemşire tedbirlerimize bir çırpını da Karadeniz. Bizim bir simbolik. Onu getirin de. Niye simbolik? Evet, sen çok mikrofonu. Gel, gel Yasin. Ha mı? Ben de bütün natiklerin çıkışlarına koşularak hamını bugün bayram günü münasibetle salamlayıram, kutluyuram. Bayramımız mübarek olsun. Gün o gün olsun ki Kürk olsanda simbolik bu birlik. Turan Birliği'nin, bütün Türk Birliği'nin simvoluna çevirsin. Allah Teala o günleri Turan Birliği'ni görmeyi, o Turan dövlətində yaşamağı, burada iştirak edən bütün kişilerin hamısını nəsib eləsin. Amin. Və bir şey də qeyd eləmək istəyirəm ki, biz burada bugün bu törəni keçirdiyimiz zamanda bizim çağdaş düşmənlərimizə qarşı çağdaş məhəlli qələbəmizin simvolu olan Şuşamızda Azərbaycan ordusu Mehter Marşı sədalar altında deməli orada şöhrən keçirirlər. Alqışlayıram bu günümüzü. İnşallah bu qələbələrimiz davamlı olsun. Millətimiz artıq birçəlir. Qələbənin dadını bilir. İnşallah daha böyük qələbələrimiz Turan yolunda olacaq. Hamınızı təbrik edirəm. Və hər zaman bütün tədbirlərimizdə millətçi kəsim olaraq Əhməd Cavadın sözlərinə yazılmış çırpınırdı Qaradəniz türküsünü oxumaq istəyir. Bərabər oxuyaq. Mikrofon mu? Çırpınırdı Karadeniz, bakıp Türk'ün bayrağına. Çırpınırdı Karadeniz, bakıp Türk'ün bayrağına. Ağından bir görseydin, düşebilsen toprağına. Ahırmadan bir görseydim, düşebilsen toprağına. Sırım ağlar sarsam koluna, inicilerdi dilsem yoluna. Sırım ağlar sarsam koluna, İniciler dissem yoluna. Vefalı Türk geldi diyen, salam Türk'ün bayrağına. Vefalı Türk geldi diyen, salam Türk'ün bayrağına. Kafkaslardan aşacağız, Türklüğe şan katacağız. Türk'ün şanlı bayrağının Turan ilden asacağız. Türk'ün şanlı bayrağının Turan kendinden asacağız. Amin. Türk'ün şanlı bayrağının İravandan sağlayacağız. Üzür istedim, bir müraciətimiz var. O müraciəti oxumaq üçün söz Firidun Bey, Əhməd Bey'e verilir. Bugün 103 il bundan öncə Şərqdə ilk demokratik və parlamentar cümhuriyyəti quran, bir kere yüksələn bayraq bir daha inməz sözlərinin sahibi 28 Mayıs 1918-ci ildə bağımsızlığını ilan edən dövlətimizin qurucusu, banisi olan Böyük Məhməd Əmin Rəsulzadənin qurduğu Azərbaycan Cumhuriyyətinin bayramıdır. Bizlər 1-ci və 2-ci Qarabağ Savaşının qaziləri, milliyyətçi təşkilatlar, hərəkatçılar, parti başqanlarımız, silahdaşlarımız, ülküdaşlarımız, bozqurtlarımız Cumhuriyyət bayramımızı Arazla Kürün qovuşduğu yerdə, su qovuşanda, kesirmeye kararı aldık. Bu tarihi Türk yurdunda Cumhuriyet bayramımızın kesilmesi tesadüfü değildir. Bu Türk yurdunda Afşarlar Devleti'nin kurucusu Nadirşah Afşar'ın Türk dünyası için de önemli olan 100 bin kişilik tarihi Muğan Kurultayı kesilmiştir. Bugün yine de 250 yıl Barçalı hüküm sür siyasetiyle Azerbaycan Türk torpaqlarını işgal eden işgalsı Rusya ve Rus ordusu ile demek olar ki karşı karşıya durmuşuz. 30 yıldan sonra kardeş Türkiye'mizin tam desteğiyle işgal olunmuş torpaqlarımızı Rus Ermeni işgalçılarından temizledik. Ama son anda işgalçı Rus ordusu öz tarihi işgalçılık enenesini tekrarladı.
7 aydır ki Azerbaycan halkı tarafından çağrılmamış, Azerbaycan torpaqlarına sokulmuş, işgalçı Rus ordusuna buradan sesleniriz. Ey işgalçı Rus ordusu, hemen Azerbaycan'dan, Türk Turan torpaqlarından defol get, reddol get. Azerbaycan Halk Harekatının, Azerbaycan Halk Harekatının, Azerbaycan Milliyetçi Harekat Bozqurdlar Partisinin təşkilatçılığı ilə və təşəbbüsü ilə sivil toplum kuruluşları, siyasi partiler və Əfqanistan qaziləri, 1-ci, 2-ci Qarabağ qaziləri və Azərbaycan Türk Milləti olaraq Türkiyə Cumhuriyyəti Cumhurbaşqanı Sayın Recep Tayyip Erdoğan'a müraciətimiz vardır. Həmçinin bu müraciət Türkiyə Böyük Millət Məclisinə, Türkiyə Silahlı Qüvvətlərinə, Türk Dünyası Dayanışma və Yardımlaşma Təşkilatına ünvanlanaraq iletiləcəkdir. Saygı değer Recep Tayyip Erdoğan, Türkiye Cumhuriyeti Cumhurbaşkanı, Türkiye Cumhuriyeti Devleti'nin iki devlet, tek millet düsturundan hareketle Azerbaycan torpaq bütünlüğünün korunması ve 25 yıl aradan sonra Qarabağın Azerbaycan torpaqlarına daxil edilmesi maksadıyla Türk Silahlı Qüvvetleri ve savunma teknolojisiyle Azerbaycan'da varlığını hissettirerek büyük zafere dönüştürülmesinin ardından jeopolitik ve jeostratejik açıdan önem arz eden bölgenin güvenliğini koruması maksadıyla Şuşa'da Türkiye Cumhuriyeti Devleti Başkonsolluğunun açılması kararını Azerbaycan kamuoyunu olarak sevinçle ve bir an evvel gerçekleşmesi yönünde takdirle karşıladık. Sivil toplum kuruluşları, siyasi partiler ve Azerbaycan Türk Milleti olarak Türkiye Cumhuriyeti Devleti'nin Şuşa Başkonsolluğu ile Türkiye Cumhuriyeti Askeri Üssü'nün ivedilikle, bir daha tekrarlayayım, ivedilikle açılmasını istiyor ve destekliyor. Azerbaycan Devlet Yönetimi tarafından da onaylanıp karşılıklı iki devlet arasında imza altına alınarak Türk milletinin güvenliğiyle torpaq bütünlüğünün sürdürebilir hale dönüştürülmesini arzu ediyoruz. Aziz Cumhurbaşkanı, Türkiye Cumhuriyeti Devleti ve kamuoyuna yüksek ve saygıdeğer huzurlarınızda takdir ve tensiplerinize arz ederiz. Azerbaycan Milliyetçi Bozqurdlar Milliyetçi Hareket Bozqurdlar Partisi, Azerbaycan Halk Harekatı, Demokratik Değişim Platformu, tüm Azerbaycan Harekatı, tüm Azerbaycan Ocakları Teşkilatı, Azad Azerbaycan Partisi, Kəlbəcərə Qayıdış İctimai Birliği, Yeni Turan Partisi, Fəlsəfə üzrə doktorlar, alimlerimiz, Transkafkaz Media Qrupu, Afganistan ve Qarabağ Savaşı Qaziləri adından Uluslararası Qazi Savaşlar Vakfı, Tanrı Türk'ü korusun! Tanrı Türk'ü korusun! Tanrı Türk'ü korusun! Bozqurdlar ölmez, vatan ölmez, bozqurdlar ölmez, vatan ölmez.